Üçü de kahve üstünü bırak. Üçü de kahve üstünü. Bir rengde giyməsiniz, necə ki. O ben seviyorum, kapürtü. Красавчик, салон да. Касса да знаю. Alim böyük əziyyət çəkdi. Našim bratam s Fiziyevim. Alim həmişə bir yerdədir. Nice overhand from Fiziev. Oh, finds it, puts it down. Wow, Rafael Fiziev! A beautiful home win for Ataman. Alim bütün idmançılarımızla bir yerdədir və inşallah ki, Alim də öz sözünü bu yaxınlarda məqsəd odur ki, UFC-də sözünü deyəcək. Hamını salamlayıram, sağ olun dəstək üçün bizim idmançılara. Rüfət qardaş da həmişə bizim yanımızdaydı, indi də bizim yanımızdadır. Когда мы были внизу и вверху, иншаллах, что мы в этом смысле были всегда друг другом. Неважно, sən UFC döyüşürsən, неважно, Glory döyüşürsən, или Respublikada döyüşürsən, həmişə birimizin yanında olun. Onun üçün də bunu demək istəyirəm ki, sağ olun, yanımızdasınız, fərqisi yoxdur. UFC idmançıdır, Tahir. KFC-dir, fərqi yoxdur. Hamımız da bir-birimiz dəstək olaq. Ya MFC. Belə də istəyərdim ki, Azərbaycanda eləcə UFC olmasın. Ondan da bir Azərbaycanski organizasiya olsun ki, bizim idmançılarımız, güclü idmançılarımız bizim çoxdur. Az döyüşə bilər, UFC-dən də daha yuxarıda. Onun üçün də lazımdır bir organizasiyada yaratmaq ki, bizim idmançılar özlərini göstərsin, tanısınlar. Çoxdur bizim Azərbaycan idmançılar. Bir-birimizə dəstək olaq. Mən inşallah Gürcüstanda Prezident Kranqalaca Championship-ım, öz organizasiyam var. Orada da döyüşlər edirik, organizovat. Tahir da döyüşüb mənim organizasiyam. Axırıncı döyüşüm orada oldu. Zabit də döyüşüb, hamı döyüşüb. İnşallah istəyirəm ki, Azərbaycanda olsun. İnşallah, onlar alan kimi. İnşallah. Orada da istəyərdim də mən də döyüşəm, nə bilim, çox idmançılarımız var da. Malqa da qardaş lazımdır UFC-yə. Belə də hamımız bir-birimizə dəstək olaq, bir ədə olaq, ancaq elədir. Alim, spasibo. Azərbaycanda, Bakıda UFC Fight Night keçdi. Bizim idmançılar, bizim fəxrimiz, hamımız qələbə qazandıq. Ancaq Nazim biraz onun günü deyil idi, amma mən 100% bilirəm ki, yenə vernyotsa da yenə qələbə qazanacaq. Sağ olsun Rüfət, həmişə bizə dəstək olur, həmişə yanımızdadır.